Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində Nizami Gəncəvi ilə elan olunmasına bağlı xeyriyyə tədbiri keçirilib. Tədbirdə Daşkənddəki uşaq evlərinin 200-dən artıq şagird və müəllimi iştirak edib. Şagirdlər mərkəzin foyesində təşkil edilən sərgidə dahi Nizami Gəncəviyə həsr olunmuş kitab və foto sərgilərlə tanış olublar. Tədbirdə çıxış edən mərkəzin direktoru Samir Abbasov Azərbaycan-Özbəkistan dostluğundan danışıb. Bu dostluğun möhkəmlənməsində xalqlarımız arasında əlaqələrin inkişafında uşaqların üzərinə böyük məsuliyyət düşdüyünü qeyd edib. Daşkənd şəhərindəki 30 saylı internat evinin direktoru Pakizə Əhmədcanova Azərbaycan Mədəniyyət Mərkəzinin təşəbbüsü ilə dahi Nizami Gəncəvinin yaradıcılığı, onun əsərləri haqqında uşaqların geniş məlumat əldə etdiyini qeyd edib. Özbəkistanın dahi şairi Əlişir Nəvai Nizami Gəncəvini həmişə özünə ustad bilmiş. Onun yaradıcılığından həz və ilham alaraq öz xəmsəsini yaratmışdı. Hər iki dahi şairin əsərləri əsrlər boyu gələcək nəsillər üçün əbədi tərbiyə mənbəyi olaraq qalacaq. Azərbaycan xalqı bizim üçün qardaş, din, dil və ənənələri eyni olan xalqdır. Düşünürəm ki, xalqlarımızın yaxınlaşması və dostluq münasibətlərinin daha da möhkəmləndirilməsi yolunda belə görüşlər şübhəsiz müsbət nəticə verəcək. Tədbirdə Özbəkistanın tanınmış müğənniləri Azərbaycan və Özbək dillərində musiqilər ifa edib. Uşaq evlərinin musiqi kollektivləri Özbək və dünya xalqlarının mahnı və rəqslərini təqdim ediblər.